Hamıya salam, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə çox asan hazırlanan və çox dadlı lobya qızartması resepti paylaşacağıq. İşə ilk olaraq yağ-soğan hazırlamaqla başlayırıq. Bunun üçün qazana 1 dolu xörək qaşığı əridilmiş kərə yağı əlavə edirik, yəni təxminən 200 qram. Əgər siz istəsəniz, duru yağdan da istifadə edə bilərsiniz. Daha sonra əvvəlcədən doğradığımız 3 ədəd orta boy soğanı əlavə edib bir qədər qovururuq. Əgər soğanlar çox böyükdürsə, 2 ədəd istifadə etmək kifayət eləyəcək. Soğanlar bir qədər yumşaldıqdan sonra əvvəlcədən təmizləyib yuduğumuz və doğradığımız 2 kiloqram lobyanı qazana əlavə edirik. Üzərinə zövqə görə duz və istiyoz səpirik. Burada bir məqama diqqət yetirək. Lobyaya qətiyyən su əlavə etmirik. Çünki lobya onsuz da öz suyunu buraxacaq və həmin suda bişəcək və beləliklə yeməyimiz çox daha dadlı olacaq. Sizə əminliklə deyə bilərəm ki, lobyanı əgər su əlavə etmədən bişirsəz, çox daha dadlı alınacaq. Qazanın qapağını bağlayırıq və gözləyirik ki, lobya suyunu buraxsın və bir qədər yumşalsın. Daha sonra üzərinə 3 ədəd orta boy pomidor, 3 ədəd orta boy bolqar bibəri və 1 ədəd acı biber əlavə edib, yenidən qazanın qapağını bağlayırıq ki, lobya tam bişib, suyunu çəksin. Qeyd etdiyimiz kimi, lobyaya qətiyyən su əlavə etmirik. Buna baxmayaraq, gördüyünüz kimi, lobya öz suyunu nə qədər buraxıb və elə bu suyun içində də bişəcək və beləliklə yeməyimiz çox daha dadlı olacaq. Mütləq lobyanı bu formada bişirməyi sınamalısınız. Əmin ola bilərsiniz ki, çox daha dadlı alınacaq. Ən sonunda isə hərəsindən 2 dəstə olmaqla keşniş və şüd əlavə edirik. Bir neçə dəqiqə dəmlənməyə qoyuruq. Və beləliklə artıq yeməyimiz tam hazırdır. Siz servis etməmişdən qabaq üzərinə yumurta da əlavə edə bilərsiniz. Biz etmədik, amma bu tamamilə zövqünüzdən asılıdır. İstəsəniz əlavə edə də bilərsiniz, etməyə də bilərsiniz. Və süfrəyə servis etməzdən əvvəl mütləq qatıqla servis edin. Bu zaman çox daha dadlı olur. Nuş olsun. Əgər resepti bəyəndinizsə, videonu bəyənməyi, kanalımıza abunə olmağı və rəylər bölməsində öz fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Növbəti videolarda görüşərik. Hələlik.